Bəşəriyyət COVID-19-la mübarizə yolunun təxminən 60%-ni keçib. Big Az Axar Azakistinadan xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının baş elmişçisi Sumia Swaminathan deyib. Swaminathan pandemiyanın tezliklə bitəcəyinə və insanların normal həyata qayıdacağına inandığını vurğulayıb. Bu kontekstdə o, əhalini virusun mutasiyasından qorunmaq üçün peyvənd prosesini sürətləndirməyə çağırıb. Qeyd edək ki, üstün məlumatına görə, pandemiya başlayandan bəri dünyada 236 milyondan çox koronavirus infeksiyasına yoluxma halı qeydə alınıb. İnfeksiya 4,8 milyon insanın ölümünə səbəb olub. Hər il orta hesabla 11 min insanın qripdən öldüyünü qeyd edən İngiltərəli mütəxəssislər bu il qripə yoluxma hallarında böyük artım olacağını açıqlayıblar. Yerb Az xarici mətbuata istinadən xəbər verir ki, alimlərin araşdırmalarına görə son 50 ildə qeydə alınan ən yüksək ölüm halı bu quş gözlənilir. Tibb Elmləri Akademiyasının araşdırmalarında bildirilir ki, karantin tədbirləri nəticəsində qripə qarşı immunitetin zəifləməsi səbəbindən 60 min insan ölə bilər. Bu ilki qripin 1968-ci ildə Hong Kong'dan İngiltərəyə yayılan qripdən daha yoluxucu və ölümcül olacağı hesab edilir. Artıq ABŞ əhalini qrip əleyhinə peyvənd olunmağa çağırır.